Nəfəsdə nə var ki, səndə yoxdur? Məncə biraz istedadı, savadı məndən aşağıdır. Ha? Hə? Onun istedadı azdır. Məndən əlbəttə ki. Sən yəni nəfəsdən də yaxşı oxuyursan sənət baxımından. Konuşla mən muğam bilirəm, o bilmir. Fərqimizə bax. Tamam. Yaxşı, bunlardan birini seç. Nə olaraq seçim? Hansını özünə indi hal-hazırda rəqib görürsən? Hansını keçmək istəyərsən? Vallahi heç birini Birini seçməlisən. Hamısını keçmişəm, heç birindən dala qalmıram. Necə sən Sonuncu nəfəsdən mahnım da nəfəsi trendlədir. keçmisən? Nəfəs də trend buraxır, mən də trendə düşürəm. Ülviyə Nə Namazova. fərqimiz var ki? Elə Qız, Ülviyə. sən Damlanın sənətinə, klipinə çəkdirdiyi, Aha. çəkdiyi, o xərclədiyi puldan xəbərin varmı? Niyə? O elə bahalı kliplər var ki, baxış yığmayıb, trendə də düşməyib. Nə Mən fərqi var sənətdən ki? danışıram. İnsan özü baxış verməlidir, trendə trend olmalıdır. İnsan Sən özü. Damla qədər sevilirsənmi düşünürsən? Sevilmisənmi? Mənim yetərincə kütləm var. Damladan çoxdurmu kütlə? Damla az sevilmir, amma ondan dala qalmır.